İmam Zeynül Abidin Aleyhisselam mekam, mekarımın ahlakında böyle bir hadis var. İmam buyurur, ilahi, Allah'a sanki müraciətdir bu. Ərəbcəsi belədir. İlahi, əmmirni ma kana umri bəzlətən fi taatik. Ve in kana mərfəən lişşeytan fəəqbidni. Çox təsir edici bir hədisdir. İmam buyurur, ilahi, mənim ömrümü o qədər uzun et ki, o qədər mənə ömür ver ki, ömrümü sənin yolunda sərf etməyə qismət olsun. Mənim ömrüm sırf sənə xatir olsun, sənə xidmət eləmək üçün olsun. İndi və in kana mərfəən lişşeytan fəqbizini. İndi mən ilahi dəyərlərə sahib ola bilmirəmsə, ilahi qanunlara xidmət edə bilmirəmsə, onda nə olacaq? Onda dərhal şeytana qulluq eləyəcək. Əgər mən şeytanın otlağına çevrilsəm, onda fəqbizni, mənim ruhum al. Əzraili göndər, ölüm mələk, mənim canım alsın. Əgər mən sənə ömrümü xidmətində kamil formada ibadət edə bilmirəmsə, yaxşılıq eləyə bilmirəmsə, mənim ömrümü kəs, fəqbidni, onda mənim canımı al. Allah dəyərlərinə xidmət edə bilməyən, eləyə bilməyən insanlar şeytana xidmət eləyəcək, şeytanın ordusunda olacaq.